İkinci Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanınan. Nənəsi gilin həyətində özünü asmağa gələndə, yolda qabağına kəndin ayağında yaşayan balıqçı Həşimin çilli qızı çıxdı. Bu qızı çoxdan görmüşdü, əskərliyə getməmişdən əvvəl. Körpəlikdə duzsuz uşaq idi. Qarşılaşanda suyundan tanıdı ki, bu o qızdır. Qız onu görəndə salamsız kəlamsız soruşdu. Qoltuğundakı nədir? Özünü itirdi. Deyə bilmədi ki, istədiyim qızın toyudur. Mən də özümü asmağa gedirəm. Bircə kəlmə dedi. Heç nə, mənim gedəcə yerim var. Qız onu görəndə iri, qonur gözləri birdən-birə böyüyüb az qala sifətinin yarısını tutdu. Gülümsədi. Axşam toyu gələsən? Yox, nə toyu? Niyə ki? Necə də, sən nədir? Sənin şəklin bizdə var, Doğrudan? Allah haqqı, suruş da sənlə oxuyu baxı, əmim qızını deyirəm də. Var, da nə olsun ki? Onun albomundan oxurramışam. Ha, qız, mən artistadam. Səndən elə xoşum gəlir ki... Oy. Sən məndən xoşun gəlir? O qız əşinə qız deyə ondan oturub pis olursan, qeyb cəhənnəmə gitsin. Elə getdiyi oğlan da onu taydı da. Həyəcanını örtbastır eləmək üçün söhbəti dəyişdi. Sən hara gedirsən? Nənəm, giləm. Əlindəki nədir? Balıqdır, dədəm təzə tutub. İstəyirsən verim sənə, apar qızart ki... Qızın səmimiyyəti ürəyinə kimi işlədi. Yox, mənim yoxdur. Qızın gözləri elə parıldadı ki, işığı sifətinə yayıldı. Mən... Tez də səsini kəsdi, pərtliyini gizlətmək üçün. Mən soruşmaq istəyirdim ki... Balıq yemək istəsən, utanma, nənəm gilə gəl, gün ortaya hazır olar. Bunu deyib, köhnə çəkiləklərini sürüyə-sürüyə çıxıb getdi. Bir xeyli qızın dalınca baxdı. İnana bilmirdi ki, Həşimin xırda qızı belə tez böyüyüb. İndi hər şey hazır idi. Kəndir də, kətil də, ağac da. Kəndiri kənara atdı, kətlə karlı bir təpik ilişdirib, çilli qızın nənəsi ilə yollandı.